Sabahınız xeyir olsun, əziz Tili Səhər tamaşaçıları. Xoş gördük hər birinizi. Sizlə studiyada mən İskəndər və həmkarım Könüldür. 26 Mart tarixidir. Hələ də istirahət günləriniz qabaqdadır. Rahat-rahat istirahət edə bilərsiniz. Ola bilsin ki, bu günlərdə biraz işləriniz çox olub, hər hansısa bir işləri görmüsünüz və indi o vaxt gəlib çatdı. Çünki hava da yaxşıdır, əlverişlidir. Gedib rayonlara da bir səfər edə bilərsiniz. Orada da istirahətiniz gözəl keçə bilər. Mən isə Könüllə salamlaşım və artıq efirimizə başlayaq. Sabahın xeyir olsun İskəndər, ümid edirəm salam. yaxşısan. Hər birinizi xoş gördük əziz telesəhər izləyiciləri. 2 saat ərzində sizə həm aktual, maraqlı, eyni zamanda informativ mövzularla gəlmişik. Məsələn, onlardan biri elə tikinti bazarında vəziyyətdir. Eyni zamanda təmirə bağlanan xəstəxanalardan və onların aqibətindən danışacağıq. Retro rubrikamız var, barkod rubrikamız var. Gözəl ətirlərdən danışacağıq. Çünki ətir sadəcə keyfiyyətli və qiyməti yüksək olanda o demək deyil, o keyfiyyətli və xoş ətirlidir. Ətir eyni zamanda insanın xasiyyətidir, xarakteridir, mövcud olmağıdır. Yəni o dərəcədə əhəmiyyətli bir məsələlərdən biridir. Və hər bir adama, misal üçün bir adam hər hansı bir ətir istifadə edə bilər, amma o ətiri tam aça bilməz. Yəni hər bir insanın özünə məxsus bir ətiri var. Ona görə onlardan istifadə etmək lazımdır. Siz də axtarın, çalışın ki, öz ətirinizi taparsınız.